Şuşada keçirilən Global Media Forumu çərçivəsində paralel olaraq imzalama mərasimləri baş tutub. Bəzi yerli media qurumları ilə xarici media qurumları arasında əməkdaşlıq memorandumu imzalanıb. Beynəlxalq əməkdaşlığa imza atan media qurumları arasında AR24 telekanalı da var. Şuşada keçirilən Global Media Forumu çərçivəsində yerli media qurumları bir neçə beynəlxalq əməkdaşlığa imza atıb. Azərbaycan Dövlət İnformasiya Agentliyi, AR24 telekanalı və Trend İnformasiya Agentliyi bir sıra ölkələrdən olan media qurumları ilə anlaşma memorandumu imzalayıb. AR24 telekanalının rəhbəri Radik İsmailov və Qırğızıstanın Alato 24 telekanalının rəhbəri Ulan Satiyevin imzaladığı sənədlərlə yeni əməkdaşlığın təməli qoyulub. Global Beynəlxalq Media Forumu çərçivəsində Azərbaycan və Qırğızıstan telekanalları arasında memorandum imzaladıq. Razılaşma gələcək əlaqələrin gücləndirilməsi və inkişafı, iki ölkənin mədəniyyət, təhsil, informasiya mübadiləsi, sosial layihə və proqramların yaradılması və mütəxəssislərin mübadiləsində əməkdaşlığı əhatə edir. Azərbaycan Dövlət İnformasiya Agentliyi isə Bolqarıstan, Filipin və Albaniyanın Milli Xəbər Agentlikləri ilə memorandum imzalayıb. Bolqarıstanın BTA, Filipinin PNA, Albaniyanın ATA İnformasiya Agentlikləri ilə əməkdaşlıq haqqında müqavilələrə Azərtacın İdarə Heyətinin sədri Vüqar Əliyevlə xarici həmkarları imzalayıb. Bu memorandumlarda qarşılıqlı gündəlik xəbər mübadiləsi nəzərdə tutulur, həmçinin qarşılıqlı jurnalist mübadiləsi nəzərdə tutulur. Sadəcə hər bir imzalamadan əvvəl keçirdiyim görüşlərdə də o həmkarlar, xarici həmkarlarımdan danışıqlarda burada mütləq vurğuladım ki, yəni bizim əsas məqsədimiz təkcə bunu imzalamaq deyil, həm də onu işlək vəziyyətə gətirməkdir. Çünki sənədi imzalayıb kənarda qalsa, əlbəttə ki, o heç bir xeyir verməz. Amma qarşılıqlı xəbər mübadiləsi xalqlarımızın bir-birini daha yaxşı tanımasına, bir-birimizin həqiqətlərini öyrənməyə kömək olacaq. Forum çərçivəsində Trend Beynəlxalq İnformasiya Agentliyi ilə Türkiyənin nüfuzlu media qurumu Demirören İnformasiya Agentliyinin birgə layihəsi olan WDHPers.com-un təqdimatı həyata keçirilib. Təqdimat mərasimində Trend Beynəlxalq İnformasiya Agentliyi və Demirören İnformasiya Agentliyinin rəhbər heyəti, rəsmi şəxslər, xarici və yerli media nümayəndələri iştirak edib. Açılış zamanı çıxış edən Trend Beynəlxalq İnformasiya Agentliyinin direktor müavini Sahil Kərimli bildirib ki, Trend Beynəlxalq İnformasiya Agentliyi daim beynəlxalq əməkdaşlığı genişləndirir, xüsusilə də qardaş Türkiyə ilə media sahəsində işbirliyinə böyük önəm verir. Xüsusi vurğulanması məsələ odur ki, dhpress.com layihəsi Türkiyə və Azərbaycan mediası arasında olan ilk layihədir. Çox böyük layihədir. İnanıram ki, bizim layihəmiz çox böyük uğur gətirəcək. Qeyd edək ki, müqavilələr gündəlik xəbər mübadiləsi, əməkdaşların qarşılıqlı səfərlərinin təşkili və birgə informasiyaların hazırlanmasında dəstəyin göstərilməsini nəzərdə tutur.